Dünen biz mikro mühit barisinde danıştık ve toksik epizomlar ve menfi epigenetika barisinde danıştık ki, o da sağlamlıkla sağlamlayan hastalıkların esas determinantları kimi biz bunları qeyd elədik. Bunu başa düşmək çok vacibdir. Başa düşmək lazımdır ki, mikro mühit toksikdirsə, zəhərlənibsə də biz xəstələnəcəyik. Mən indi bunun düzgün olduğunu sizə sübut eləyəcəm. Məsələn, mikro mühitlə xəstəlik arasında açıq aydın patoloji əlaqələr və xərçəngdə də bu çox aydındır. Xüsusi jurnallar var ki, onlar xərçəng mikro mühiti barəsində danışır. Onlar məqalələr sübut edir ki, ekstrasellular matriks zəhərlənibsə, xərçəng əmələ gələ bilər. Və ya biz burada müəyyən edə bilərik ki, yaraların sağalmasının pozulması necə mikro mühit toksikliyi ilə əlaqəli ola bilər. Biz burada bu məqalədə görürük ki, burada mikro mühit səviyyəsində hüceyrə ilə matriks arasında qarşılıqlı mübadilə mövcuddur. Patoloji qarşılıqlı təsirlər hüceyrə mikro mühitində baş verir və dəyişən remodelləşmə baş verir. Məsələn, bronşial astmadan söhbət gedirsə, burada ekstrasellular matriksin remodelləşməsində dəyişikliklər baş verir. Hipertenziya da biz hipertenziya zamanı ekstrasellular matriksin remodelləşməsinin dəyişməsi bu məqalədə müzakirə olunur. Orqanizm mühiti burada rol oynayır və burada iki mühüm faktor var. Birincisi çatışmamazlıq, defisit və bu birbaşa pəhrizlə bağlı olan bir şeydir və toksiklik. Bu da mikro mühit və həyat tərzi ilə bağlı olan bir amildir. Onlar müasir xəstəliklərin vahid əsas səbəbləridir. Bu vacib bir skemdir. Burada biz görə bilərik ki, bütün bu havadır, sudur, peşədir, emosional faktordur, bütün bunlar xarici təsir amilləri necə mikrobiomaya təsir göstərir. Daxili ekspozoma, DNT, RNT, proteinlərə, metabolitlərə necə təsir edir və bütün bunlar hamısı xəstəliklə və sağlamlıqla əlaqəlidir. Yəni, biz başa düşməliyik ki, xəstəlik dərman tələb edən problem deyil. Xəstəlik həyat tərzini tələb edən bir haldır. RNT-yə, DNT-yə təsir edən müxtəlif halları biz burada qeyd edə bilərik. Yəni ki, burada sonda ekstrasellular matriksin fundamental rolunu qeyd eləməliyik ki, toxumaların, hücrələrin funksiyasında burada biz hədəfli terapevtik təsirləri göstərməliyik ki, bu problem dəyişsin. Biz başa düşməliyik ki, biz detoksifikasiyanı apara bilərik, drenaj apara bilərik ki, ekstrasellular matriksi təmizləmək üçün, amma ən başlıcası həyat tərzini dəyişmək lazımdır ki, ekstrasellular matriksdə sağlam
şərait olsun. Əgər ekstrasolar matriks sağlam olsa, onda bədən də sağlam olacaqdır. Bir tənzimləyici sistem təbabətinin ikinci bölməsinə keçirik, o da iltabdan bağlıdır. İltab çox vacib bir haldır. Bu vəziyyət, bu hal infeksiya, zədələnmələr, stresə, toxumaların disfunksional vəziyyətinə və s. reaksiya vermənin bir əsas mexanizmidir. Bu hallar bir çox halda bizim bədənimizdə iltaba səbəb olur. Biz başa düşməliyik ki, iltab tənzimlənə bilər. Burada biz bilməliyik ki, tənzimləmək üçün iltab meyilli mexanizmlər var və iltabın həlli yolları var, mexanizmlər var. Hər bir halda bizim bədənimiz iltabın yaratdığı zədələnmənin limiti çərçivəsində baş verir. Hazırda bizim bədənlərimiz pro-inflamator mexanizmlərin əsas təsiri altında qalır və ya çox az anti-inflamator və ya həll iltabın soğuşması mexanizmləri var bizim bədənimizdə. Biz bədənimizin iltabla mübarizə aparmaq qabiliyyətini gücləndirməliyik. Yəni, anti-inflamator və həll yolları mexanizmlərini gücləndirməliyik ki, burada iltabı yaradan və iltabı soğuşduran mexanizmlər arasında tarazlıq olsun. İltabın tənzimlənməsində çox vacib məsələ onun həlli istiqamətində qoşulan mexanizmlər hesabına. Baxın, iltabın ideal forması kəskin və ekzulativdir. Yadınızdadırsa, tibb universitetində oxuyanda ekzulativ və proliferativ iltablar var. Ekzulativ fərqli şeydir. Ekzulativ yaxşı şeydir. O, bədəndən toksik faktorları çıxardır. Amma proliferativ o pisdir. Çünki burada toksinlər bədəndən çıxarılmır. Toksika amillər, onlar toxuma qarışır və proliferasiya baş verir, yəni nüfuz etmə baş verir. Bunu başa düşmək lazımdır. Yəni fizioloji iltab var, yəni yaxşı iltab və patoloji iltab, yəni pis iltab. Biz indi başa düşməliyik ki, fizioloji iltab homeodinamikanın əsas tənzimləyicisidir. Homeodinamika yadınızdadırsa yeni bir anlayışdır. Bu konsepsiya dəyişir, yəni homeostaz anlayışını əvəz edir. Fizioloji iltab yaxşı işləyirsə, homeodinamik qabiliyyətimizi biz normal saxlaya bilirik. Yadınızdadırsa dünən biz iki amil barəsində danışdıq. Biri pumpdır, biri də obisi də dumpdır. Pump patogenlərin mexanizmləridir. Dump isə zədələnmiş molekulların mexanizmidir. Ya patogen olur, ya zədələnmiş molekullar olur. Əgər bizim fizioloji iltab təmin etmək qabiliyyətimiz güclüdürsə, biz pumpla dumpı ləğv edib sağlamlığımızı bərpa edə bilərik. Bunu çox vacibdir başa düşmək. Bugün Nature jurnalında çıxmış bir məqalədə göstərilir ki, fizioloji funksiyalar əsasən öyrənilməyibdir. Yəni, həkimlərin əksəriyyəti dünyada onlar hesab edirlər ki, iltab pis şeydir. Ki, iltabı mən saxlamalıyam. Bu, böyük bir səhvdir. İltihab vacib bir şeydir. İltihabın fizioloji rolu. Amma yenə də qeyd edirəm, fizioloji, yəni eksudativ, proliferativ yox, eksudativ iltihab vacibdir. Eksudativ və proliferativlə arasında fərq qoymaq lazımdır. Eksudativ fizioloji, proliferativ patolojidir. Sabah xüsusilə
biz tam teferruatlıyla biz metabolik iltihap veya aşağı seviyeli, aşağı dereceli iltihap arasında danışacağız. Bugün birçok üniversitede ve tetkikat merkezinde, merkezlerinde tetkikatlar iltihabın halli mekanizmlerine hasır olunur. Biz indi fikri yanaşmanı değiştirik. İltihab anti-inflamator, iltihab aleyhine malice yok. İltihabın halli istikametinde olan malicedir. İltihab aleyhine bu bu iltihabın karşısını almak, tam bağlamak yalnız hastanın ölümünün karşısını almak için lazımdır. Bu bizden neyi başa düşmeliyik? Bedende halledici lipid mediatörler var. Yani bedende hususi lipidler var ki, mesela rezolvinler, lipoksinler, protektinler ve marizinler adlanan maddeler əmələ gətirə bilər bədən ki, onlar hamısı lipid mediatorlardır və bunları əmələ gətirmək üçün bizim bədənə küllü miqdarda omega 3 lazımdır. Bütün bunlar hamısı omega 3 asılı proseslərdir. Omega 3 aşağıdırsa, omega 6 yüksəkdirsə, onda bu həllə mediatorlarını əldə eləmək mümkün deyil. Bu mediatorlar vasitəsilə siz subkəskin iltihabı saxlaya bilərsiniz. Onlar qəti tənzimləmə mexanizmləridir. Bu çox maraqlı bir qrafikdir. Çünki burada biz kəskin iltihab var. Əgər imkan varsa ki, lipid mediatorlar bədəndə əmələ gəlsin, dərhal iltihabın həlli baş verir. Amma lipoksimdir, rezervinlər, protektinlər, neyroprotektinlər, onlar omega 3-dən asılı olan bir maddələrdir. Əgər prorezolvinlər əmələ gəlmirsə, onda həll olmamış iltihab xronik iltihaba çevrilir. Xronik iltihab isə fibroza çevrilir. Davamlı, daimi iltihab toxumaların zədələnməsinə səbəb olur və o da bütün toxumalar səviyyəsində fibroz əmələ gəlir. Sistemli iltihab konsepsiyasından tanış eləmək istəyirəm. İltihabın fizyoloji rolu, strektora, faktorlarına cavab, toksinlərə cavab olaraq böyük əhəmiyyətə kəsb edir ki, özünü tənzimləmə baş versin. İltihabın özü təhlükəli deyil. İltihab bədən üçün pampları və dampları bədəndən çıxartmaq üçün vacibdir. Sabah biz təfərrüatlı bakteriyal və ya travmatik faktorlar baxacaq ki, onlar necə iltihaba səbəb olur və bu sistemli iltihab da müxtəlif amillərə cavabdır. Məsələn, əgər patologiyadırsa və qeyri tarazlıq varsa, tarazlıq pozulubsa da, məsələn, çoxlu proinflamator və az həlledici molekullar varsa, onda iltihab davamlı olacaqdır. Mən bu tarazlığı təmin etməliyəm. İltihabı yaradan və iltihabı aradan qaldıran mediatorlar vasitəsi arasında. Adətən bizim dünyada iltihaba səbəb olan mediatorlar çoxdur. Anti-inflamator, yəni iltihabı həll edən amillər isə bədəndə azdır. Pəhriz, çoxlu şəkər yesən
iltihap gıcıklanır, artır. Kırmızı et çoklu yiysen, omega'da 6'dır onun içinde, o da iltihaba sebep olur. Problem budur. Sigara çekirsen iltihap, stres iltihap. Bizim esas hayatımız iltihaba meyilli, iltihaba şerait yaradan bir hayat tarzıdır. Bunu başa düşmek lazımdır. İltihap berpa olunmur. Çünkü daha çok iltihap əmələ gelmesi için şərait var ki, nəinki iltihabı soğuşturan amillər. Neler baş verir esasen? Biz zəhərli bir mühitdə yaşayırıq. Psixososial zəhərli mühitdə yaşayırıq. Bütün bunlar aşağı dərəcəli, aşağı səviyyəli iltihaba yol açır. Buna bugün para iltihab və ya səssiz iltihab deyilir. Bir çox insan bədənində iltihab baş verir, amma bu simptomatik deyil. Yəni, iltihab var. Bir çox halda biz görə bilirik ki, seroaktiv zilal yüksəkdir, amma xəstədə heç bir simptom yoxdur. Bunu da başa düşmək çox vacibdir. Bu adamı mən şəxsən tanıram. Karl Nathan çox gözəl alimdir. Həll olunmayan iltihab. O yazır ki, tibbin problemi iltihab deyil. Tibbin problemi həll olunmayan iltihabdır. Bu bizim hədəfimizə çevrilməlidir. Mən iltihabı necə həll edə bilərəm? Bəli, steroidlər istifadə eləmək olar, immunosupresorlar istifadə eləmək olar. Nə istəyirsən, bütün dərmanlar istifadə eləmək olar, amma xəstə öz həyat tərzini dəyişmirsə, iltihabı həll etmək, əradan qaldırmaq qeyri-mümkündür. Bunu başa düşmək lazımdır. İltihabın tənzimləməsində digər başqa bir amil, o da vacib bir reaksiyadır. O da çox spesifik moleküler elementlərdir. Yəni, moleküler orkestr iltihabı artıra, eyni zamanda iltihabı da soğuşdura bilər. Bunu da başa düşmək çox vacibdir. Burada, məsələn, travma var, zədələnmə var, bakterial infeksiya var. Dərhal iltihabı gücləndirən mediatorlar ifraz olunur. Onlar da konkret sistemin immunoloji strukturlarına təsir edən bir mediatorlardır. Onlar iltihaba nəzarət edir, iltihaba səbəb olan amilləri nəzarət edir. Dərhal bədən başlayır iltihab əleyhinə mediatorları ifraz etməyə. Əslində, bizə iltihab əleyhinə dərman vasitələri ehtiyac yoxdur. İltihabı nəzarət eləmək üçün bizə dərman lazım deyil, ehtiyac yoxdur. Təkamül prosesi çərçivəsində təbiət bizə, bədənimizə imkan veribdir ki, biz iltihabı yaradaq və ondan sonra da iltihabı soğuşduraq. Bizim bu sahədə problemimiz var. Bu hissədə, bu prosesin bu qismində proses var. İltihaba səbəb olan mediatorlar çox əmələ gəlir, onu həll edən mediatorlar isə çox az əmələ gəlir. Bu da həyat tərzi problemidir bütün dünyada, bütün insanlarda. Bu halda biz xroniki iltihabla qarşılaşırıq. Bu davamlı hal ondan irəli gəlir ki, iltihabı həll edən molekullar azdır və iltihab xronikləşir, xroniki vəziyyətə çevrilir və müsbət reaksiya
yani proinflamatör reaksiyalar devamlı olarak birbirine ardınca tekrarlanır. Klasik bir diagramdır. Normal halde proinflamatör adaptasyon ve hel merhaleleri var. Bu klasik keskin iltihaptır. Normal iltihaptır. Ama toksik mühitte yaşayan insanda, bedeni zehirlenmiş insanda, mesela artık çekisi, pilenmesi olan insanda, insülin rezistentliği olan bedende, bütün hastalar ki biz bugünlerde hamısını görürük, onların hamısında böyle bir vaziyet müşahid olunur. Birden görsen kalkır, birden düşür, megam olur, orada simptomlar olur, hal olur, simptomlar olur. Ama iltihap daimi olarak bu insanların bedeninde mevcuttur. Niye? Çünkü iltihaba sebep olan amiller devamlı olarak bizim bedenimizde var. Kronik halloz olmayan iltihap bütün her gün malicelediğimiz kronik hastalıklarda mevcuttur. Kronik pulmoner obstrüktif patolojide veya pilenmede veya arteriyel sklerozda Yalmır sklerozda, bronşiyal astmada, ümumiyyətlə bağırsakların kronik iltihap hastalıklarında veya revmatoid artritte, diabette, nevroloji hastalıklarda istenilen halda. Bütün hastalar ki biz bugün görürük, onlar hemen bu hastalardır. Bunlar hamısı iltihap hastalardır. Yani bu hastalar kronik iltihap vaziyetindedir. Biz de bilmeliyiz ki bu halda biz ne yapmalıyız? Pro resolution yani halledici ve anti-inflamatör amiller onlar aynı şey değil. İltihap aleyhine terapiye yalnız keskin hallarda tatbik olunabilir. Yani hastanın hayatı tehlike altında olanda bu tatbik olunmalıdır. Ama diğer hastalar dalanları hamısı pro resolution, hall yönümlü mekanizmalar vasıtasıyla hall olunabilir. Bu güzel bir megaledir ki ben size tövsiye edeyim. O da ağciğerde keskin iltihabın halli. Halli diyende onun malicesi. Kendi Serhat, Harvard Üniversitesi'nin profesörü. Sabah daha dakik onun barisinde danışacak. Çünkü mes o iltihabı soğuşturan lipid mediatörleri tapmıştır. Rezolomik konsepsiyası elə onu əks etdirir ki, bədəndə müxtəlif moleküller şəbəkəsi var ki, bu moleküller iltihabı malicə edə bilir, həll edə bilir, soğuşdura bilir. Yəni bu moleküller hesabına iltihabı məhv etmək olar, lağv edir. İltihab eləyinə dərmanlar da işləyirsənsə bu ola bilər. Yine de iltihap aleyhinə derman verilir, hə, baş ağrısı gedir. Ama 3-4 tanından sonra baş ağrısı qayıdır. Niye? Çünkü iltihap aleyhinə dermanlar, onlar iltihap amillerini aradan kaldırmır, halledemir. Mən halledici mexanizmları istifadə eləsəm, mən sabah məsələn size iltihab aleyhinə qabiliyyətə malik olan pəhriz sizə bildirəcəm. Yani çox, bir çox qıda məhsulları var ki, onlar iltihabı malicə etmək qabiliyyətinə malikdir. Və biz on qıdanı kronik iltihab olan xəstələrdə bunu artırsaq,
bu iltihaba nezaret meyli çok da daha güçlü olacaktır. Vacip amillerden biri de iltihap mühitidir. Yani öyle hastalar var ki onlarda onların bedenlerinde ekstraseller matrix özü iltihaba meyillidir. Ekstraseller mühit iltihabı yaratmak kabiliyeti maliktir. Biz ekstraseller matriksi temizlemesek bu iltihabı malicelemek gayri mümkündür. Ona nezaret etmek gayri mümkündür. Mes bu sebepten oruç tutulur. Üçüncü gün yadınızdadırsa da müxtəlif oruç növləri barəsində mən danışırdım. Və bir çox halda meyvə və tərəvəz muzlardan istifadə eləmək, yəni 2 saatdan bir. Bu çox faydalı bir şeydir. Bu bədənin drenajını eləyirsən. Toksik amillərin bədəndən çıxarılmasını təmin edirsən. Bu, yəni evi təmizləməsən, təbii ki, ev nəyə dönəcəkdir? Bu hücrələr çox vacibdir. Burada bu fibroblastlardır. Fibroblastlar ekstraseller matriks səviyyəsində ən mühim hücrələrdir. Burada biz bir şey başa düşməliyik, nəzər almalıyıq. Mən sizə bir misal çəkəcəm. Bu bir hüceyrədir. Bu da ekstraseller matriksdir. Bu gözəl bir hüceyrəmiz var, fibroblast. Onlar ekstraseller matriksin bərpasına işləyir. Fibroblastlar əslində ekstraseller matriksdən asılı olan hücrələrdir. Əgər burada toksinlər var, onda fibroblastlar proinflamator reaksiyanı saxlayırlar. Yalnız makrofaglar və digər immunoloji hücrələr bura gəlib bütün bu toksinləri aradan götürsələr, onda fibroblastlar bu işığı yandırmaq, söndürmək kimi bu proinflamator vəziyyətdən iltihab əleyhinə vəziyyətə çevirirlər, keçirlər. Bunu başa düşmək çox vacibdir. Yəni ki, toksik amillər olsa, fibroblastlar iltihabı saxlayır. Fibroblastın işi budur. Hə, toksin gördüm, mən iltihabı təmin etməliyəm. Niyə? Çünki iltihab o toksinlərin aradan bədəndən çıxarılması mexanizmidir. Yəni, bunu nəzərə almaq lazımdır. Çünki fibroblastlar leukositləri ekstraseller matriksə cəlb edir ki, orada fagocitoz baş versin. Niyə fibroblastlar bu fagocitozu təmin edir? Çünki ekstraseller matriksdə toksinlər var. Çox gözəl məqalələr var. Onlar da göstərirlər ki, məqalələrdə göstərilir ki, fibroblastlar öz rejimlərini dəyişə bilir. Onlar ya iltihab mexanizmini qoşur və ya iltihabın həll olunması mexanizmlərini qoşur. Bu da toksiklikdən asılı olan bir haldır. Bunu, əgər biz xroniki xəstələr müalicə eləmək istəyiriksə, bunu nəzər almaq lazımdır. Xroniki xəstələrdə bizim hədəfimiz mikromühitdir və əlavə olaraq
stres ve diğer amillerdir. Mesela karaciğer infeksiyası veya sidik yolu infeksiyası olan hastamız varsa biz fikirleşirik ki eşerek yok olacak antibiyotik təyin edirik vesaire ama biz bağırsak dizbiyozu pis qidalanmanı biz nəzərə almırıq ki onlar da bu infeksiyanın baş kaldırmasına səbəb ola bilər. Bunu dərk eləmək lazımdır. Bundan başqa həyat boyu biz mütəmadi olaraq bədənimizdə müxtəlif stres və digər antigen amilləri topluyuruq və bunlar da immun reaksiyasının aktivləşməsinin səbəbidir. Həyatımız boyu biz böyük bir antigen yüklənməsinə məruz qalırıq. Bunu da nəzər almaq lazımdır. Xəstəmiz həyat tərzini dəyişə bilməsə, heç vaxt müalicə olmayacaqdır. Bugünlərdə xəstələr deyirsən ki, bilirsən həkim neynimi, nə pəhrizə, ətdən öt, ətsiz qala bilmirəm. Bəli, tərəvəzləri artırmaq olar. Amma hər gün qırmızı ət yiyirsənsə, qırmızı ət də ki, iltihab yaradan bir amildir. Və gözləyirsən ki, sən reumatoid artritin müalicə olunacaq, xeyr, bu mümkün olan şey deyil. Biz isə buruşluğu tətbiq eləməliyik, meyvə tərəvəzi, vegetarian pəhrizini stimullaşdırmalıyıq. Bəli, toksinlər bədənə qida vasitəsilə daxil olur, amma idman hesabına biz bu toksinləri bədəndən çıxarda bilirik. Həyat tərzi böyük əhəmiyyət kəsb edir, əsas rol oynayır. Bugün həyat tərzi tibbi dəyişir. Mikromühit və iltihab bizə imkan verir ki, biz başa çək ki, tamamlı aşağı dərəcəli immun aktivasiya bu iltihab faktorların artan bazal ekspresiyasını artırır və iltihab vəziyyəti bununla da davamlı vəziyyətə gəlir. Və buna görə də biz yaşlanırıq pis mühitdə. Biz hazırda sağlam yaşlanma barəsində danışırıq. 70, 80, 90 yaşında insanlar ola bilər ki, onların bədəni normal olsun. Amma bugünlərdə nələr baş verir? 40, 45 yaşında, 50 yaşında, hətta 30 yaşında olan insanların bədənləri pis gündədir. Bu, degenerativ tendensiyalı yaşlanma baş verir və bu iltihab bir çox xəstəliklərə səbəb olur. Yanınızdadırsa da, mən qeyd elədimsə, diabetdir, artritdir, ağciyər problemlər. Amma ən sonda xərçəng bugünlərdə iltihabın nəticəsi kimi qəbul olunur. Yalnız stresə nəzarət olunursa, onda xroniki iltihab da aradan qaldırıla bilər. Xroniki iltihab dərmanlarla müalicə olunmur. Dərmanlar kömək eləyə bilər. Amma əsas amil xəstənin müalicəsi üçün. O da iltihaba səbəb olan amillərin aradan qaldırılmasıdır. Əgər sən iltihab əleyhinə müalicə aparırsansa və davam edirsən şəkər yeməyə, təbii ki, iltihab müalicə olmayacaqdır. Başqa bir vacib element o da limfatik sistemdir. Limfatik sistem əslində tibbdə yaddan çıxmış bir sistemdir. Mən müəssisələrdə, seminarda həkimlərdən soruşuram ki, neçə dövriyyə sistemi var? Hamı deyir ki, 2, arterial və venoz. Mən də deyirəm, əminsiz. Dedim, başqa üçüncü dövriyyə sistemi var. Bu da limfatik sistemi var. Yəni, arterial, venoz və limfatikdir. Yəni,
Buna dikkat getirmek lazımdır. Bütün ekstrasörler matriksteki olan moleküller Angstrom'dan ölçüsü büyük olan moleküller yalnız limfa sistemi vasıtasıyla temizlenebilir. Bizim toksik mühitimizde makromoleküller çokluk teşkil edilir. Yani o 10.000 angstremden büyüktür onların ölçüleri ve bizim limfatik sistemimizin kifayet kadar imkanı, o kabiliyeti olmalıdır ki bu elde olunsun. Bunun için de biz stresörleri aradan kaldırmalıyız. Ekstraseller matrikste birbaşa iltihabi proseslerin başlanmasında ve aradan kaldırılması halinde iştirak edir. Bunu devamlı olarak yadınızda saklayın. Yani hem iltihabın başlanmasında hem de onun halledilmesinde ekstraseller matriks iştirak edilir. Onun vaziyetinden aslıdır. Eğer sizde böyle makromolekülların sayı çoktursa limfa sistemini aktifleştirmek lazımdır. Ona göre de limfamezot verilir kronik hastaların muhalecesinde. Çünkü biz limfatik sistemin potansiyelini artırmalıyız ki o toksinleri çıkartabilsin. Güzel bir megaledir. Ekstraseller matriksin iltihaba tesiri megalesidir. Yadınızda saklayın ki toksik mühit, yani toksik ekstraseller matriks kronik iltihabın esas sebebidir. Yani açık aydın şekilde biz ekstraseller matriksi temizlemeliyiz ki bu iltihap hell olsun. Ama biz devamlı olarak metabolik tullantıların egzogen hissedicilerin tesiri altında, mesela serbest radikallar ve onlar iltihaba sebep olur. Metabolik tullantılar ve ekstraseller, egzogen amiller iltihaba sebep olur. İltihap yaradır. Yadınızda saklayın. İltihap ekstraseller vaziyettir. Hücreli vaziyet değil. Hücreler iltihaba maruz kalmır. Onların etrafında iltihap baş verir. Ama bu Alman, adi Almandır. Çok klasik toksik insandır. Niye? Çünkü bu ve pehriz. Bu adam ve idman. Bu adamın hayat tarzını, yani ki tesevvürlüğü. Tabii ki bütün bu hallar onun metabolik mekanizmlerine tesir edir ve devamlı olarak burada her taraflı iltihap hastalığı baş verir. Bugün aydındır ki bütün kök insanlarda mikrobiyomda büyük değişiklikler baş verir. Bu değişikliğe maruz kalmış mikrobiyota kök insanlarda iltihabın emele gelmesinde ve kalıcı olmasında esas amillerden biridir. Anormal bağırsak geçici, yani sızan bağırsak bu hastahanada siz mikroskoptan bunu görebilirsiniz ki bağırsak problemi var. Yadınızdadırsa burada bir serikli kişi var ve burada bir hücre katı var. Bu hücreler öz elagalarını itirende birçok moleküller bağırsağın içinden bakteriyalar, toksin elementler onlar hücrelere dahil olur ve derhal hazım sistemi seviyesinde iltihap emele gelir. İltihap sisteminde iltihap varsa bütün beden iltihaba maruz kalır. Bu sistemli iltihaptır. Bugün de biz bunu metabolik endotoksemiye adlandırdık. Metabolik endotoksemiye de
Bu sizin bağırsak səviyyəsindən, bağırsak səviyyəsindən başlayır. Köklüyə səbəb olur və insulin rezistentliyinə gətirir. Metabolik endotoksik toksemiya. Bakteriyal disbiozla əlaqəlidir. Bağırsağın keçiriciliyi ilə bağlıdır. Yəni sızan bağırsaq fenomeni baş verir və burada köklük əmələ gəlir və iltihab baş verir. Anormal bağırsaq keçiriciliyi halında selli qışada iltihabın potensial induksiyası baş verir. Bağırsaq selli qışası səviyyəsində və selli qışada həzm sistemində iltihablaşırsa bütün bədən iltihaba məruz qalır. Klassik bir haldır. Bütün kök insanlar iltihablı yaşayır. Onların hamısında oksidativ stres, sistemli xroniki iltihab baş verir onların bədənində. Həqiqətən bugün bizim cəmiyyətin əsas ağır vəziyyəti köklükdür. Bədən kütləsi indeksi yüksəkdirsə problemin var. Və əgər təhrizini dəyişməyəcəksənsə, idman eləməyəcəksənsə, öz əhval ruhiyyənə nəzarət eləməyib, bədənin çəkisini azaltmayacaqsansə, gələcəkdə səni böyük problemlər gözləyir. İltihab mühiti bir çox müxtəlif amillərlə bağlıdır ki, o da xroniki iltihaba səbəb olur. Bu da simptomlardan daha vacibdir, ondan daha əhəmiyyətlidir. Niyə mən bunu qeyd edirəm? Məsələn, bu səhər bir xanam gəlmişdi, çiynim ağrıyır, dizim ağrıyır. Bu adam yalnız elə ay oram ağrıyır, ay buram ağrıyır. Hansı dərmanı içim, hansı iynəni vurum ki, ağrım keçsin. Fikri zikri bu idi. Mən təhriz deyəndə mənə belə baxdı, əyri baxdı ki, sən nə danışsan? Yox, mən yeməyim yaxşıdır, bu mənə lazım deyil. Mən çəkim azaltmaq istəyirəm. Mən çiynimi müalicə eləmək lazımdır. Amma üzrlü hesab elə yəni. Dünyada bütün insanlar başa düşməlidir ki, burada ağrı kəsici müalicə deyil. Bədəndə vəziyyəti, şəraiti dəyişmək lazımdır ki, iltihab əmələ gəlməsin. Çünki iltihab ağrıya səbəb olur. Ağrıya görə akupunktur eləsək, ağrıya görə masaj eləsək, hər şey ağrı üçündür, amma xəstə dəyişmir. Bəli, biz yaxşı dərmanlar yaratmırıq, biz simptomatik dərmanları yaradıq. Əgər biz öz xəstələrimizin iltihab profilini baxsaq, biz görəcəyik ki, bu xəstələrdə hansı səbəbdən iltihab baş verirsə, onda biz bu xəstələr müalicə edə biləcəyik. Kliniki anamnez çox vacibdir. Niyə? Çünki bu amillər fərdidir. Hər bir insan fərdidir. Hər bir insan dünyada unikaldır. Genetikadakı polimorfizm konsepsiyası sübut etmişdir ki, bənzər adam yoxdur. Və biz xəstənin iltihab statusunu düzgün təhlil eləməliyik. Bəli, cərrahçı üzrələr, biz baxa bilərik, məsələn, 40-60
181 markerler olabilir burada. Ama bu yalnız aşağı, orta, yüksek ve aşırı yüksek iltihabı gösterebilir. Ama bu belli değil. Biz bilmeliyiz ki neden bu adamda iltihap bu kadar yüksek seviyededir ve onu biz nece malice edebiliriz? Ve klinik anamnezde mene bunu başa düşmeye kömeğidir. Bu hisseni biz burada bitirdik. Ben indi slaytları değişeceğim. Sorular varsa buyurun, sorularınızı verin. The bioregulatory system medicine. Remember, we studied the first, the extracellular matrix, the second, the inflammation, and now we are talking about the... İltihabı kaydedildik, extracellular matrixleri kaydedildik. Şimdi ise organ ve sistem şebekesini kaydedildik. Şebeke konsepsiyasını başa düşmek vaciptir. Çünkü şebeke bir şeyden emele, birçok şeyden olabilir. Bu internet, moleküler şebeke, hücre şebekesi olabilir, sosyal şebeke olabilir vesaire. Yani birçok amirin birbirine birleşmesi ve birleşmiş vaziyette olması bu şebekedir. Şebeke tasviri çok sadedir. İki hisseden ibarettir. Birleştirilen amiller ve onu birleştiren kuvveler. Ne birleşir? O ve birleştiren amillerdir. Hemen müxtəlif avtomobildir, planetdir, fermedir, bütün patologiyalar vesaire, onlar hamısı şəbəkədə mövcud ola bilər. Şəbəkə necə klinik şəraitdə tətbiq oluna bilər? Məsələn, genetika səviyyəsində biz buna baxsaq, burada süper düyünlər, genlər və zolallar var ki, onlar da adi xəstəliklərdə gəlmiş xəstələrin genom variasiyasından əlaqəli ola bilər. Bunu başa düşmək çox vacibdir. Bəzi əlaqələr güclü olur, bəziləri zəif, bəziləri uzun olur, bəziləri kısa olur. Məsələn, bədəndə də nəsbətlər belədir. Sübut olunmuşdur ki, bu şəbəkənin müxtəlif əlaqələri olur. Məsələn, bu klasik metabolik xəstəlik şəbəkəsidir. Və bu da ürək problemidir. Məsələn, bu hiperxolesterolemiyadır. O çok güçlü şekilde ürek hastalıklarıyla alakalıdır. Aynı zamanda başka patologilerden alakalıdır. Ancak güçlü alakalar ürek hastalıklarıdır. Alimler hazırda müxtəlif hastalıklarıyla arasında alakaları açtırır. Ama Cell Research jurnalında biyoloji funksiyonun moleküler şebekeler vasıtasıyla başa düşmek megalesi var idi. Ki necə biz organların ve toxumaların fəaliyyətini başa düşməliyik. Biz organları ayrıca müalicə edə bilmərik. Xəstəlikləri ayrıca müalicə edə bilmərik, çünki hər bir şey bədəndə əlaqəlidir. Bugün yeni, olduqca yeni bir anlayış ortaya çıxır. Disiasoma, yəni xəstəlik şəbəkəsidir. Bütün xəstəliklər, patologiyalar arasında olan
bağlantılarla formalaşmış şəbəkədir. Burada da tənzimləyici bir şəbəkə var. Məsələn, beyin bağırsaq oxu. Bu, ən vacib, mühim mexanizmlərdən biridir. Bizə nevropatolog lazımdır, psixologlar, neurocərrahlar lazımdır ki, onlar beyni müalicə eləməsinlər. Onlar beyni də müalicə eləməlidir, ancaq burada həzm sistemində nəzər almalıdır. Məsələn, qarşımızda depressiyalı xəstə varsa və mikrobiotanı, həzmi və pəhrizi nəzər almırsansa, bu xəstə böyük ehtimal sağalmayacaq. Niyə? Çünki bu adamın bədənində, həzm sistemində çoxlu serotonin əmələ gəlir. Hə, depressiyan var, serotonin aşağıdır. Mən sənə bir dərman verəcəm ki, serotonin az da olsa səviyyəsi azalmasın. Bu düzgün deyil. Ən düzgünü odur ki, mən həzm sistemini necə təkmilləşdirim ki, o həzm sistemi serotonin həzmini artırsın. Emosional vəziyyətlərin, depressiyalı olan xəstələrdə biz beyin səviyyəsində olan təsir olan dərmanlarla müalicə edirik. Onlar da elə davamlı olaraq bu dərmanları içir, amma həzm sisteminə təsir eləsə, xəstə həqiqətən müalicə oluna bilər. Çünki böyük ehtimal buradakı problem, yəni depressiya, o buradan gəlir. Bağırsaqda həzm sistemində vəziyyətin pis olmasına görədir. Bu günlərdə həzm sistemi və beyin arasında əlaqələri əks etdirən bir çox məqalə mövcuddur. Neuroimmun endokrin sistemi çox vacib bir şəbəkədir. Burada 3 şəbəkə birləşir. Neuro qırmızıdır, immun şəbəkəsidir və endokrin şəbəkəsidir. 3 fərqli şəbəkə birləşir, vahid bir şəbəkə, tənzimləyici şəbəkə kimi fəaliyyət göstərir. Buna həsr olunmuş bir çox məqalə var ki, onlar göstərir ki, neurosekresiya, interleukinlər, sitokinlər, bu üç şəbəkələrin birləşməsi hesabına əmələ gəlir və təsir göstərir. Bəli, bizdə sağlamlıq şəbəkəsi lazımdır. Sağlam toxumlarda molekulyar uyğunluq yüksək olur. Biz molekulyar pozuntular barəsində danışırıq. Məsələn, xəstənin qanını mən götürsəm və görsəm ki, triglicerid, HDL, LDL, AST, LDL, bunlar hamısı pozulubdursa, bu molekulyar pozuntudur, klassik halda. Glikohemoqlobin yüksək olsa, bu molekulyar pozuntudur. Bizim qan müayinələrimiz, laborator müayinələr, onlar yalnız bizə onu göstərir ki, molekulyar səviyyədə pozuntular baş verir. Amma onlar bizə səbəbi göstərmir ki, nədən bu baş veribdir. Biz başa düşməliyik ki, hə, statin içərim yaxşıdır, düzdür. Statinlər dislipidemiya azaldır, ancaq müalicə etmir. Statinlər dislipidemiyanın yüksək səviyyələrində yaxşı ola bilər. Amma xəstənin ömrün axırına qədər statin içməyə məcbur eləmək olmaz. Çünki statinlərin digər dərmanlarda olduğu kimi yanaşı təsirləri də var, mənfi təsirləri də var. Biz tənzimləmin pozulmasının, molekulyar pozuntuların müalicə etməliyik. Bu da bizim xəstələrimizin həyat tərzinin dəyişməsi ilə baş verə bilər. Xəstəliklər şəbəkələri varsa, onda deməli, sağlam şəbəkə, sağlam məlumat
normal devre etmir. Özne tenzimlemenin blokadası baş verir burada. Bəli, biz o halda sağlamıq ki, bizim bədənimiz bütün tənzimləyici mexanizmləri təmin edir. Bu, çox vacib bir şeydir. Əgər özünü tənzimləmə funksiyası dayandırılıbsa, bloklanıbsa da, onda bu halda mən molekulyar sistemin bərpası üzərində işləməliyəm. Onun iki yolu var. Birincisi, ortomoleküler təbabətdir. Burada mən vitaminler, minerallar, amin turşularını istifadə edirəm. Sistem vasitəsilə veya peroz ki, tənzimləməsi pozulmuş sistem tənzimlənsin. Amma bu tam yeterli deyil. Mən dəyişməliyəm, xüsusilə pəhrizi. Ən vacib moleküler pozuntuya səbəb olan amillər bu pəhrizdir. Daha sonra havadır. Şəhərdə xüsusilə burada maşınların hərəkəti faciədir. O qədər maşın var ki, orada maşınla getmək də mümkün olur. Bu maşınların havaya bıraktığı gazları hamısını nəzərə alsaq, bu hamısı iltihab mənbəyidir. Bütün bu xəstəliklər həmən bu şəbəkələrin pozulmasını səbəbidir. Biz bu halda temperaturun artmasını müşahidə edirik. Müasir tip hesab edir ki, temperatur olsa iltihab var. Bu bizə deyil. Bir çox halda orta temperatur ola bilər ki, 38, 38, 1. Bu da bədəndə zəhərlənmənin, yəni ekstrasellülər matriksin zəhərlənmənin səbəbi kimi bu baş verə bilər. Məsələn, saunalar. Mən qeyd elədim dünən, bədən temperaturasını artırır və ekstrasellülər matriks səviyyəsində moleküller hərəkətlər artır və bu moleküller sürətlə hərəkət etdiyinə görə orada onları saxlayan, toxumalarda saxlayan Van der Waals əlaqələri var. Onlar qopur və makrofaglar və digər elementlər onları məhv edə bilir. Bizim bədənlərimizdə olan şəbəkələr pozulur və artıq molekulyar uyğunluq şəraiti də pozulur. Molekulyar uyğunluq əgər zəifliyirsə, onda toxumalar öz funksiyalarını yerinə yetirə bilmir. Bədən şəbəkələrində modulluq gözəl bir şeydir. Modulluq bu şəbəkələrin pozulma, bəzələnmələrin lokal səviyyədə saxlanmasına kömək edən bir xüsusiyyətdir. Bu, bizim bədənimizdə bu milyonlarca illər ərzində formalaşıbdır. Məsələn, bu şəkil xüsusi bir maşındır. O infraqırmızı şəkillər çəkir. Biz burada görə bilərik ki, bu xanımda bağırsağın dalaq hissəsində böyük bir problem var. Transversus problem deyil. Onun qalacar bucağı bir balaca problemlidir, amma əsas problem buradadır. Modulluq, yəni modulluq hesabında, bu modulluq xüsusiyyəti hesabına problem bədənin bir hissəsində qalır, digər hissəsində yayılmır. Modullarla bu öz-özünə təşkil olunmuş fərdi komponentlər vahididir. Məsələn, tənəffüs sistemi, həzm sistemi, sidik sistemi,
Onlar hamısı müxtəlif elementlərdir ki, onlar bir-birilə əlaqəlidir. Məsələn, həzm sistemdə bütün bağırsaqlar bilirsiniz, ardıcılla fərqli olmalarına baxmır, bir-birindən əlaqəlidir. Bu, vahid bir funksiya yerinə yetirir. Modullar nisbətən müstəqildir. Bugün modul konsepsiyası nəyə etibar edir? Bədənimizdə modullar var. Hər bir modul vahid, ayrıca vahid kimi işləyir. Məsələn, həzm, tənəffüs modeli və s. Onlar bir-birinə əlaqəlidir. Niyə belə bir konsepsiya təbiətdə əmələ gəlibdir? Çünki buna təsir varsa, bədən çalışır xəstəliyi yalnız bir yerdə saxlasın ki, bədənin digər hissələri sağlam qalsın. Amma təbii ki, xəstəlik başlayır və nəticə etibarilə bədəndə yayılır. Və 5 element yanaşması da modul konsepsiyasına başa düşmək üçün klasik bir yanaşmadır. Sən bir xəstəyə baxanda biz 5 modullərin hamısını da, elementlərin hamısını da baxırıq ki, mənili hansı element o birisinə təsir edir. Amma burada biz dəqiq təhlil aparmalıyıq ki, xəstəlik insanın bədənində necə əmələ gəlir. Bu modulluq imkan verir ki, şəbəkələrdə dinamik tənzimləmə olsun və əngələr dəfə effektiv uyğunlaşma baş versin. Əgər bir modul olsa, biz dərhal ölərik. Amma müxtəlif modullar olsa, bir modul xarab olanda o birisləri biz sağlam saxlaya bilirik. Məntiq olaraq, məsələn, reanimasiyada olan xəstələrin bütün modullara artıq xəstəlik yayılır və xəstə ölür. Ümumiyyətlə, insan bədənini məhv eləmək çox çətindir. İnsan bədəndə özünü müdafiə eləmək üçün çoxlu müdafiə mexanizmləri var. Bu məqalədə modulluq təsvir olunur. O da belə təsvir olunur ki, bədənimizdə olan şəbəkələrin, strukturların vahidliyi kimi təsvir olunur. Yəni, bir çox məqalə var modulluğu təsvir edən. Əgər modul öz funksiyasını yerinə yetirmirsə, digər modullar öz funksiyalarını adaptasiya edir ki, bütün orqanizm fəaliyyət göstərə bilsin. Ki, total funksiyasına itki baş verməsin. Modulluq konsepsiyası belə deyək, bədən funksiyasının təmin edilməsi üçün ən gözəl, mükəmməl bir yanaşmadır. Genlər və zülallar çoxlu modul şəbəkələrini yaradırlar. Bu məqalədə göstərilir ki, elm artıq bir yanaşmanı tam qəbul edir. Bədən şəbəkələri modullar formasında spesifik fizioloji prosesləri təmsil edir. Məsələn, bunun misal kimi sinapslarda siqnalın ötürməsinin, hücrələrin aktivasiyasını və ya toxumaların remodelləşməsini, angiogenezi və insulin ifrazatına müxtəlif vəzlərin əmələ gəlməsi, yaraların sağalması misal olaraq göstərilə bilər ki, bədən şəbəkələri modul formasında necə fəaliyyət göstərir. Kliniki praktikada biz adaptasiya və kompensasiya anlayışlarını istifadə edirik. Bu da özünə tənzimləmə uyğun olan bir yanaşmadır. Adaptasiya və kompensasiya bu konsepsiyalar bir-birlərini tez-tez əvəz edir.
Ama burada fərqlər var. Adaptasiya. Adaptasiya nədir? Bu bədənin bioloji şəbəkələrin funksiyalarını fizyoloji parametrlər çərçivəsində saxlamaq qabiliyyətidir. Homeostatik klasik bir yanaşmadır. Məsələn, mən küçədə gəzirəm. Ha, bu mənim müdürümdür. Mən başlayıram qaçmağa. Mən gedirəm avtobusa məsələn. Avtobus yerindən tərpənir, mən də qaçıram ki, avtobusa çatam. Qaçanda mənim tənəfüsüm artır, təzyiqim artır, nəbzim artır. Amma mən avtobusa girəndə, avtobusa çatanda, oturanda bütün göstəricilərim normaya qayıdır. Bu adaptasiyanın klasik bir misalıdır. Yəni bədən zamanın müxtəlif məqamlarında göstəriciləri vahid səviyyədə saxlamağa çalışır. Kompensasiya nədir? Kompensasiya bioloji şəbəkələrin funksionallığı fizyoloji parametrlərdən kənarda saxlamaq qabiliyyətidir. Məsələn, biz yaşlananda biz yaşlandıqca həyatımız davam edir, ondan sonra xəstəlik olur və sonra biz müalicə olmuruq, amma əvvəlki vəziyyətə qayıtmırıq. Məsələn, təzyiqimiz artıq yüksək olur. Nəyə görə? Bu kreatininə görə məsələn. 70-75 yaşında kreatinin arta bilər. 60-80 yaş arasında təzyiq artır. Çünki bir vəziyyətdən o birisi vəziyyətə keçid baş verir. Və üstəgəl burada patologiya da baş verir. Metabolik sindrom. Bu iki konsepsiyanın klasik təsviridir. İlkin vəziyyətdə güclü tənzimləyici şəbəkələr var. Və burada tənzimləyici mexanizmlər işə düşür ki, qlukoza səviyyəsi fizyoloji diapazonda qalsın. Amma daha sonraki dövrlərdə tənzimləmə yükü xolesterol və qan tezi səviyyələrini artırır. Nəticə etibarilə dekompensasiya baş verir. Bu xolesterol, bu qlisemiya və digər amillər heç vaxt normal vəziyyətə qayıtmır, çünki bədən tam olaraq öz funksiyalarını dəyişmişdir. Biz dünən sərtlik, güc barəsində danışırdıq. Əgər yaxşı təhrizimiz, həyat tərzimiz, əhval-ruhiyyəmiz yaxşı olsa, bədənimiz güclü olacaqdır. Şəbəkələr güclü olsa, onlar özlərini tənzimləri bərpa edirlər və funksional vəziyyəti də pozuntulara uyğun vəziyyətdə tənzimləyir. Əgər yaxşı bərk bir sistemim olsa, mən bir çox hücuma məruz qala bilərəm, amma sağlamlıqını da saxlaya bilərəm. Məsələn, viruslar, bir çox insan virusla kontakt olur, amma yalnız birilərində xəstəlik olur, o birilərində isə problem olur. Niyə? Çünki bədənin bərkliyi, immunoloji sistemin bərkliyi var. Biotənzimləyici təbabətdə biz qeyd edirik ki, davamlı pozuntular var bioloji şəbəkələrdə. O cümlədən konkret təsirlər, endogen cavablar daxil olmaqla və burada artıq xəstəlik özünü üzə verir. Azdan çoxdan belə deyək, xəstəliyin 50%-i, bu xəstəlik müddəti 50%-i asimptomatik olur. Qalan 50%-i simptomatik keçir. Və nəticə etibarilə bu ölümlə yekunlaşır.
Bəli, əlbət. Bəli, mən mən onu təkrarlayıram ki, bu yadda qalsın. Yekunlaşırıq indi. İnsan orqanizmi davamlı olaraq müxtəlif təsirlərə məruz qalır. Genetik, epigenetik, ekoloji. Və bu pozuntular, bu proseslər xəstəliklər təkamülünü təşviq edir. Xəstəliklər müstəqil deyil bir-birindən. Bütün xəstəliklər şəbəkələrdə bir-birindən əlaqəlidir. Mələkələr, molekullar, funksiyalar, hücrələr vasitəsilə bir-birindən əlaqəlidir. Genom, proteom konsepsiyasına baxsaq, interaktoma konsepsiyası var. İnteraktoma konsepsiyası sübut edir ki, bütün amillər, bütün elementlər, bütün strukturlar bədəndə davamlı olaraq bir-birindən əlaqəlidir. Genom, proteom, metabolom və nəhayət interaktoma. İnteraktoma şəbəkəsi və insan xəstəlikləri artıq qəbul olunmuş anlayışlardır və bir çox məqalə buna həsr olunubdur. İmza, signatura, xəstəliyin signaturası. Bu, kliniki praktikada bir çox xəstəlikdə vahid artıq ümumi bir şərtdir. Xəstəliyin ümumi əlamətlərində iki faktor var. İmmun sistem və iltihab sistemidir. Ən vacib amil burada iltihabdır. Əlbəttə, iltihab çox sıx olaraq immunoloji sistemlə əlaqəlidir. Və nəhayət, onlar hamısı sinir, endokrin, immun sistemləri ilə əlaqədədir. Bugün biz neyroimmun İltihab xəstəliklərinin neyroimmun reaksiyaları barəsində danışırıq. İltihab varsa, var. Amma burada sinir problemləri var, immun problemləri var və endokrin problemləri var. Beş element konsepsiyası, fəlsəfəsi bizə bunlar arasında əlaqəni əks etdirir. Xəstəliyin ümumi xüsusiyyətləri onu göstərir ki, yanaşı gedən xəstəliklər tez-tez baş verir. Burada dinamik şəbəkə yanaşmasında göstərir ki, bütün şəbəkələr bir-birindən əlaqəli olduğuna görə burada bütün müxtəlif şəbəkələr vahid çalışır. Şəbəkə farmakologiyası belə deyək ki, yeni bir konsepsiya kimi təsvir olunur. Şəbəkə farmakologiyası Hans Hendrik Rekevek tərəfindən 50-ci ildə müəyyən edilmişdir. Hepar komposti və s. bunlar hamısını görsə, onların tərkibində müxtəlif komponentlər var ki, onlar bədənin müxtəlif hissələrdə, şəbəkələrinə təsir edir ki, bir xəstəlik malicə olunsun. Yəni, şəbəkə farmakologiyasının real konsepsiyası homotoksikologiya konsepsiyası ilə yanaşı əmələ gəlmişdir. Bugün bir çox məqalədə biz şəbəkə əsaslı dərmanlar və biomarkerlər barəsində eşidə bilərik, görə bilərik. İndi alimlər çalışırlar şəbəkə yanaşmasını tətbiq etsinlər. Orqan yanaşması deyil. Matrix var və şəbəkə var və sağlamlıq xəstəlik kontinuumu var. Bugün bu kontinuum konsepsiyası burada bu 5 element cədvəlində öz əksini tapmışdır. Rekevik homotoksikologiyanı təqdim edərək orada xəstəliyin mərhələlər və irəlilənməsi anlayışını göstərmişdir. Və burada impregnasiya, toksikasiya və sonunda xərçəng mərhələsi burada göstərilir. Biz
devam edelim. Tahsilimiz biraz da geç olacaktır. Bakın burada bu merhaleler ki var. Bugünlerde artık tıp elmi tarafından kabul olunur. Losman 2011 yılında iltihap veya fibroz ballarını, vasküler ballarını, hücre değişikliği ballarını gösterir. 1, 2, 3, 4 seviyesinde, 0, 1, 2, 3 seviyesinde. Yani bu megale bize gösterir ki Reykjavik konsepsiyası düzgün olmuştur ve beden biyoloji ünsiyetle tenzimlemeye çalışır. Çünkü bu sistem dinamik vaziyettedir. Sağlamlık hastalık kontinuumu artık değişir. Yani bu cedvelin başka bir tasviridir. Gösterir ki burada hastalık hallolunur veya men bir iz kalır ve degenerasiya olur ve nihayet herçeng hemele gelir bu. Hastalığın klasik inkişaf yoludur. İlk uğurlu hal bu hastalığın tam aradan kaldırılmasıdır. Növbəti mərhələ çapıqla olmasıdır. Növbəti mərhələ remodelləşmə və patologiyanın qalılması. Üçüncüsü degenerativ fibroz və yadımdan çıxdı. Yadımdan çıxdı bunu qeyd eləmək. Fibroz qızlar, xanımlar eşit biri burada. Hanımlar, eşit biri. Eğer tanışmak istəyirsinizsə çıxın, zəhmət olmasın. Fibroz? New England Journal of Medicine məşhur jurnaldır. Burada göstərir ki, fibroz bütün orqan zədələnməsinin və funksiya pozulmasının vahid mexanizmidir. Bu konsepsiya artık klasik tababette kabul olunur. Fibrotik proses harada baş verir? Ekstraseller matrikste olur. Bakın, hücreler normal. Bu da fibrotiktir ama zedeleme haradadır? Hücrede değil. Hücreler normaldir. Bu ekstraseller matrikste baş verir. Ve organın hatta degeneratif, hatta xərçəng səviyyəsinə qədər dəyişikliklərə səbəb ola bilər. Bu məqaləni oxuyanda mən çox sevindim. Reykjavik'in konsepsiyası yadınızdadırsa da progresif ve regresif dəyişikliklər. Bir çox həkim demiş ki, yox, mümkün deyil. Ola bilməz ki, regresif proses baş versin. New England Journal of Medicine 2015 yılında təsvir edir ki, bu mümkün olar. Degeneratif vəziyyətdə olan impregnasiya və degenerasiya mərhələsində olan xəstələri sağlam vəziyyətə qaytarmaq mümkündür. 2 və 3 il bundan əvvəl mən dərc elədim ki, qaraciyər sirozu olan xəstə olubdur. Və 5 il müalicədən sonra təhriz, yəni çox güclü bir müalicə apardıq. Qaraciyər tam normal vəziyyətə gəlmişdir. Bu real bir şeydir. Progresif və regresif konsepsiya bugün təbabətdə qəbul olunmuşdur. Və nəhayət, başqa bir konsepsiya var. Diferensiyasiya. Bu xərçəng konsepsiyasıdır. Diferensiyasiya yoxdur bir çox həkimi deyir. Hüceyrələr primitiv formalara qayıda bilər. Baxın, bilməz. 2009-cu ilin Clinical Investigation jurnalında bu epitelial fenotip hüceyrələrdir. Toksiklik nəticəsində yəni mezenkimal fenotipe qayıtdı. Epitelial mezenkimal keçid konsepsiyası bu Reykjavik konvensiyası. Bu 2009-cu ilin
konsepsiyası artık kabul olunubdur. Yani bunu başa düşmek lazımdır ki, ekstraseller matriksdə problem varsa, iltihab baş verir, mikro iltihab xəstəlikləri baş verir. Biz başlamalıyıq təmizləməyə, optimallaşdırmağa, həmən bu ekstraseller matriksi ki, kronik iltihab olmasın. Digər məsələ, neyroimmun endokrin xəstəliklər, o da şəbəkə səviyyəsində, onlar kroniki iltihaba səbəb ola bilər. Və nəhayət, sağlamlıq xəstəlik kontinuumu, o da Reykjavik'in cədvəlinin yeni bir baxışdır. Bunu başa düşmək lazımdır ki, biotənzimləyici sistem təbabiyyəti necə fəaliyyət göstərir. Burada 3 məsələ var, ekstrasellular matriks, iltihab və şəbəkə. Bu 3 məqam üzərində biz işləsək, biz demək olar ki, istənilən xəstəni müalicə edə bilərik və yaxşı nəticə əldə edə bilərik. Yaxşı nəticə də, o da anatomiya imkan versə, məsələn, sabah bizim çox ağır bir xəstəmiz olacaqdır. Ola bilsin ki, bu adamda fistul olsun və s. Yəni, çox artıq anatomiyası pozulmuş bir xəstədir. İndi bilmirəm, bunu bir şey eləmək olacaq ya yox. Ancaq ümumiyyətlə, biotənzimləyici sistem təbabəti konsepsiyası bizim xəstələrimizin müalicə edilməsinin ən gözəl üsuludur. Sabah. Sabah iltihab günü olacaqdır. Biz meta iltihabı, yəni aşağı dərəcəli iltihabı və xroniki iltihabı başa düşəcəyik. Təşəkkür edirəm. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.